aprelin 2-sində Ümumdünya Autizm Məlumatlandırma Günüdür. Hazırda dünyada hər 88 uşaqdan biri, Azərbaycanda isə hər 100 uşaqdan 2-3-ü autizmli də olur. Bu barədə Autizm Defektoloji və Psixoloji Yardım Mərkəzi İctimai Birliyinin sədri Çiçək Məmmədli bildirib. Birlik sədri ölkəmizdə autizmli uşaqların dəqiq statistikasının aparıldığını, belə uşaqların rəsmi statistikadan dəfələrlə çox olduğunu vurğulayıb. Bizim hesablamalarımıza görə hazırda ölkədə 4000-ə yaxın autizmli xəstə var. Halbuki rəsmi qeydiyyatda olan autizmli uşaqların sayı 90 nəfər göstərilir. Bu sindromun diaqnozunu qoymaq çətindir. Bundan əlavə autizm sindromu 3 yaşından özünü büruzə verir. Yəni bu yaşından sonra diaqnoz qoyulur. Autizm 1 yaşından 4 yaşına qədər uşaqlarda özünü qeyri-iradi hərəkətlərlə, nitqin olmaması ilə və təkrar nitqlə, göz təmasından yayınma ilə depressiv formada büruzə verən sindromdur. 2000-ci ilə qədər bu xəstəlik adı altında şizofreniya, kəskin əqli gerilik, psixiki inkişafın ləngiməsi, intellekt problemi kimi qeydiyyat alınıb. Autizm sindromlu uşaqlar onunla danışan adama baxmır, yersiz ağlayır və ya gülür, bir sözü və ya bir hecanı bir neçə dəfə təkrar edir, işarə ilə göstərilən yerə baxmır, gedib gələcəyi yola bağlanır, gözünün yaxınlığını əli ilə təkrar hərəkət edir, göz təmasından yayınır, işığı yandırıb söndürməyi sevir, elektron əşyalara həvəsi olur və bir yerə saatlarla gözünü zilləyir. Çiçək Məmmədli İctimai Birliyi tərəfindən autizmli uşaqların problemlərini həll etmək üçün Milli Məclisə təkliflər verildiyini deyib. Sənəddə autizmli xəstələrin probleminə diqqət yetirilməsinə, dövlət səviyyəsində autizm araşdırma və bərpa mərkəzinin yaradılmasına, autizmli övladı olan ailələrə dövlət dəstəyi göstərilməsinə dair məsələlər vurğulanıb.